Rəqqası Aksana Rəsulova sosial media hesabında aparıcı həyat yoldaşı Şəhriyar Əbülovla yeni paylaşım edib. Bax belə, uzunmüddətli dostluq, saygı və anlaşma və sonda ailə. Yaxşı ki, varımsan deyə o həyat yoldaşına bu sözləri ünvanlayıb. Qeyd edək ki, cütlük bir müddət öncə ailə həyatı qurub. Onların bu nikahdan Osman adlı bir oğlan övladları var.